Vəli Əliyev qeydə alınmayıb, bir də İlqar Məhmədov qeydə alınmayıb. Qalan Sərdar Cəlaloğlu, İlyas İsmayılov və digərləri qeydə alınıblar. Deməli, onların ən azı 40 min imzası yoxlanıb. 8 ekspert bu 3 gün ərzində bu qədər imzalar necə yoxlayır? Onda belə çıxır ki, bu real deyil. Yəni, real fiziki imkanlar yoxdur bunu yoxlamağa. O baxımdan da hesab edir ki, bunlar belə... Özündən bir qərar veriblər, siyasi sifariş necə olubsa ona uyğun bir qərar veriblər, bitib gedib. Məhkəmə hesab elədi ki, iş üzrə xətşünaslıq ekspertisi təyin edilməlidir. MSK-nın işçi qrupunun İlqar Məhmədovun imzaları haqqında verdiyi rəy yenidən yoxlanılmalıdır.